Keçlə kəndinə xoş gəlmisiniz. Bu mənim doğma kəndim olmaq etibarı ilə sadəcə olaraq kəndimi ziyarət etmək üçün bir həm yaxşı bəhanə, həm də əslən keçləri olan görkəmli Azərbaycan incisənət xadimi Tofiq Tağızadənin xatirəsini yad etməkdir. Bugün biz bu görkəmli Azərbaycan mədəniyyət incisənət xadimi haqqında sizə söhbət açacağıq. Əziz sirdaşlarım, xoş gəlmisiniz buraxılışımıza. Tofiq Tağızadə. Əslən, Keçləli müəllim ailəsində anadan olmuş, deməli, sırf ziyalı bir nəslin nümayəndəsi olan Tofiq Tağızadənin bugün xatirəsini yad edəcəyik. Burada Keçlə məscidi, Şah Abbas məscidi ilə bazar arasında olan bir yerdə dünyaya göz açıb. Əslən, Keçləli olsa da o bu kənddə çox az yaşayıb və anası erkən dünyasını dəyişdiyindən şəhərə köçürlər. Atası məktəb direktoru idi, anası da müəllimə idi. Biz onun həyatda ilk addımlarından tutmuş, peşəkar rejissor olana qədər və çəkdiyi filmlərin sadalanmasına qədər olan bir hissəni sirdaş olaraq sizinlə bölüşmək istərdik. Stop, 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 saxla, olmadı. Təkrar elə. Neftçilər prospektində Hacınskılara məxsus iki mülk var. İsa bəy Hacınskının mülkü daha irəlidə, bu isə onun qardaşı Kazım bəy Hacınskıya məxsus olan bir mülkdür. Burada ikinci mərtəbədə Tofiq Tağızadənin ailəsi, anası vəfat etdikdən sonra Bakıya köçür və onun uşaqlıq və gənclik illəri burada keçir, bu mənzildə yaşayırlar. Uşaqlıqdan kinoya çox böyük həvəsi var idi Tofiq Tağızadənin və o Charlie Chaplin'in filmlərini çox sevirdi. Müharibədən sonraki dövrlərdə qənimət kimi gətirilən bütün filmlərə bəlkə dəfələrlə tamaşa etmişdi və Charlie Chaplin'in bütün hərəkətlərini tam olaraq özündə əks etdirmək qabiliyyətinə malik idi. Oktay Mirqasımovun çəkdiyi Anlamaq İstəyirəm bədii filmində Tofiq Tağızadə bir rejissor rolunu oynayıb, bəlkə özünü oynayıb, deyə bilmərəm. Amma musiqi sədaları altında onun müəyyən hərəkətlərinə diqqət yetirin. Necə gözəl, necə plastika var və üzündəki mimikası, əl hərəkətləri, rola sirayət etməsi mükəmməldir Tofiq Tağızadənin. Böyük rejissorun varlığı hələ uşaq yaşlarından məlum olmağa başlayır. Bir qədər keçmiş o böyüyəcək, məktəbə gedəcək, təhsil alacaq, ali məktəb və musiqi savadı da onun musiqi duyumunun gözəl olmasına köməklik edəcək. Tofiq Tağızadənin hətta müəyyən vaxtlarda orkestrlərdə musiqi ifa etməyi də faktı da var. O trümpetdə bacarıqcasına ifa edirdi və bu bacarığından da müəyyən dövrlərdə istifadə edib. Tofiq məktəbdə təhsil alır. Bu təhsillə yanaşı o həm də energetika texnikumunda müəyyən kurslar bitirir. Paralel olaraq musiqi məktəbində də təhsil alır. Trümpet sinifi üzrə müəyyən bilgilərə malik olur. 1938-ci ildə o Azərbaycanın ən məşhur elm ocaqlarından biri olan Sənaye İnstitutuna. Bax, bu institutda daxil olur, energetika fakültəsinə. Mən də Keçləliyəm və mən də bu institutun məzunuyam. Elə həmin o energetika fakültəsinin fəxrdir mənim üçün belə bir şəxsiyyət haqqında danışmaq. Energetika fakültəsində o təhsilini başa çatdıra bilmir. 1941-ci ildə müharibə başlanır və Tofiq bir çox insanlar kimi müharibəyə yollanır təhsilini yarımçıq qoyaraq. 1941-ci ildə bir neçə aydan sonra Rostov ətrafında döyüşlərdə yaralanır və yenidən geriyə qayıdır. Bu cəsur adamlar ana torpaqlarının faşist işğalçılarının ayaqları altında tapdalanmasını istəmirlər. Bunlar Yugoslav və İtalyan, Rus və Macarlar, Çex və Bolqarlar, Alban və Slovaklar, Fransız və İspanlardır. Dil ayrım, adət ayrı olsa da onları birləşdirən bir arzu, bir məqsəddir. Bunların arasında olan bu gənc, uzaq Xəzər sahillərindən gəlmiş
Azərbaycanlı Mehdi Hüseynzadədir. Sənaye İnstitutunun energetika fakültəsindəki təhsilini bitirmir. Tofiqin daxilində yeni bir sevgi var idi, sənət sevgisi. Bu yol onu yeni-yeni uğurlara aparacaqdı. Bir yerin ağrıyır bala? Yok. Bəs niyə yatmırsa? Ana, sən mənə qırmızı paltarla qırmızı kəmər alarsan? Gözümün işidir, qırmızı paltarı neyirsə? Mən artist olmaq istəyirəm. İştahasına bax, bəlkə padişah olasan, hə? Söz danışdı. Yat bala, yat. 1946-cı ilə Tofiq Tağzadə Moskvaya Ümumi İttifaq Kinematografiya İnstitutuna daxil olur. Və burada məşhur rejissorlardan təhsil alır. Bir müddət Moskvada yaşayır və sonra 54-cü ildə Bakıya qayıdır. O zamanlar kinostudiya bax burada idi. Hökumət evinin arxasındakı iki məşhur 9 mərtəbəli binanın arasında yerləşirdi və o burada işə başlayır və həyatını tamamilə kinoya bağlayır. Onun kinoda ilk işi həm sərbəst rejissor kimi, həm də sanki öz diplomunu təsdiq edəcək bir rejissor kimi Görüş filmi idi. Görüş filmi Azərbaycan kinosunda xüsusi gözəlliyə malik olan filmlərdən biridir. Tofiq Tağzadənin bir rejissor kimi ilk işindən ən mühüm cəhəti aktyorları dəqiq seçmək idi. Hansı aktyoru nəyə görə filmə təsdiq edəcəyini çox gözəl bilirdi və bunun üstündə dayanırdı. Tofiq Tağzadə sonuncu filminə qədər bu prinsipindən əl çəkməyəcək. Görüş filmində o bir neçə yeni sima ixtira edir. Arif Mirzəquliyev. Arif Mirzəquliyev aktyor deyildi, həkim idi. Tibb institutunu bitirmişdi, amma çox gözəl görkəmi, əsl aktyorlara xas olan fitri istedadı onu kinoya gətirmişdi. Çox az filmdə çəkilmişdi. Görüş filmində və bir də Olmasın Bu Olsun'da Sərvəri ifa etmişdi. İlk növbədə Tofiq Tağzadiyə biz minnətdar olmalıyıq ki, bu tanınmış simanı bizə təqdim etdi. Daha sonra Ceyhun Mirzəyev. Görüş filmindəki o körpə uşaqlardan biri Şxəlinin, Əli Ağa Ağayev və Barat xanım Şəkinskayanın evladlarından biri Ceyhun Mirzəyev idi. Yeri gəlmişkən, bu kinoda Barat xanımın da ilk rolu idi. Bütün bunlara görə biz Tofiq Tağızadəyə minnətdar olmalıyıq. Görüş filmi özünün incə yumoru ilə çox fərqlənir. Bu sırf komediya filmi deyildi, yox. Əslində, bu filmin çəkilməsinin maraqlı əhvalatları var. İş ondadır ki, Görüş filmini çəkərkən, bildiyiniz kimi, bu film Azərbaycan və Özbəkistan pambıqçılarının dostluğundan bəhs edir. Həm də yarışmasından bəhs edir. Bu film Azərbaycanın ən gözəl güşələrindən birində lentə alınır və Azərbaycanın gözəl güşələrini özündə ehtiva edir. Tofiq Tağzadənin filmlərinin həm də ən gözəl cəhətləri onun musiqi seçimidir. İlk filmi olan Görüş filmində musiqilərin bəstəkarı Tofiq Quliyev. Bu iki görkəmli şəxsin əməkdaşlığının nəticəsi kimi bu filmdə səslənən mahnılara diqqət yetirin. Biz Tofiq Tağzadəni həm də ona görə sevirik ki, o Tofiq Quliyev yaradıcılığının ən gözəl mahnılarından biri Axşam mahnısını bu filmdə ilk dəfə səsləndirib. Görüşdən sevə bilərmi? Əlbəttə. Deyəcəm əgər. Bilirsənmi, mən onu bir-iki dəfə görmüşəm.
Adını da bilmirəm. Ancaq onu bilirəm ki, çox yaxşı oxuyur. Bəlkə sən onu şənlikdə görübsən, amma tanımayıbsan. Nə danışırsın? Sənət yanğısı, sənət istəyi Tofiq Quliyevi daha bir filmə çəkməyə vadar edir. 1960-cı ildə Matteo Falcone adlı qısa metrajlı bir film çəkir. İş ondadır ki, 58-ci ildə lentə aldığı bir filmdə, əsl dost filmindən bolluca lentləri qalmışdı və o dövlətdən bir qəpik də almadan çoxdan bəri ürəyində yaşayan bir arzunu həyata keçirir. Fransız yazıçısı Prosper Mérimée'nin Matteo Falcone əsərinin qısa metrajlı versiyasını o lentə alır. Hökumət evinin arxasındakı 9 mərtəbələrin birində, bax bu binada yaşadı və son mənzilə də elə burdan yola salandı Tofiq müəllim. Qəribədir. Onun çəkdiyi filmlər özünün bir xüsusiyyəti ilə fərqlənir. Tofiq Tağızadə münasibəti var bu filmdə. 1981-ci ildə o babamızın babasının babası filmini lentə aldı. O fəlsəfi yanaşırdı və hər epizodu özünün fəlsəfəsi cəhətindən əsaslandırmağa çalışırdı. Sənsən? Mənəm. Mən səni ölmüş bilirdim. Görürsən sağam. O vaxtdan 150 il keçib. Bu hesabla indi sənin neçə yaşın olmalıdır? Yaşımı bilmirəm, əziz. Təkcə onu bilirəm, nə qədər ki sən sağsan, mən də sağam. Elə həmin Nərgizsən. Heç dəyişməmsən. Amma sən çox dəyişmişsən. Sən bax, bu boydaydım mən səni axırıncı dəfə görəndə. Nə yaman böyümüsən, əziz. Özüm mənə dedim, böyüm. Mən də böyüdüm. Ancaq nə qədər böyüdümsə, sənə çata bilmədim. 1953-cü ildə Sovet lideri Yosif Stalin vəfat etdikdən sonra müharibədə bir sıra həbs olunan insanlar bəraət qazanmağa başladılar və 55-ci ildə Mehdi Hüseynzadə də bəraət qazandı. Həsən Seyidbəyli İmran Qasımovla bərabər Yugoslaviyada olduğu zaman onlara Mehdi Hüseynzadə haqqında məlumatlar verilmişdi və onlar Bakıya gəldikdən sonra ssenari yazmışdılar. Mehdi Hüseynzadə haqqında bədii film 1958-ci ildə lentə alındı. Tofiq Tağızadənin müharibə və müharibə qəhrəmanlarımız haqqında film çəkmək çoxdankı arzusu idi və o arzusunu həyata keçirdi. Təbii ki, ondan əvvəl də müharibə qəhrəmanları haqqında filmlər çəkilmişdi keçmiş Sovetlər dönəmində müxtəlif kinostudiyalarda. Amma Uzaq Sahillərdə filmi çox kəskin fərqlənir. Özünün parlaq qəhrəmanı bu dərəcədə gözəl təsvir olunması ilə Mikhailo haqqında çəkilmiş film özündən əvvəl çəkilən filmlərin hamısını kölgədə qoymuşdu. Tofiq Tağızadə bu filmin çəkilişlərində müəyyən işıq effektlərindən çox bacarıqla istifadə etmişdi. Qəhrəman dayanarkən onun üzərinə salınan işıqlar, onun baxışları, hər bir şey yüksək zövqdən xəbər verirdi. Biz bu film çəkiləndən çox sonralar biləcək ki, sən demə, bu filmin əsas qəhrəmanlarından biri SSRİ xalq artisti Ələsgər Əkbərovun yaratdığı qəhrəman da azərbaycanlıymış. Amma o zamanlar bunu heç ağlımıza belə gətirə bilməzdik. Hətta bircə azərbaycanlı qəhrəmanın varlığı Sovet kino tənqidçilərini məcbur etmişdi ki, bu film haqqında mənfi rəy yaratsınlar. Belə çıxır ki, müharibəni sizin azərbaycanlılar udub, belə sözlər də səslənirdi. Amma bu filmin həyatı uğurlu oldu və öz rejissoruna, baş rolun ifaçısına, Tofiq Tağızadənin ən sevimli aktyorlarından biri olan Nodar Şaşıqoğluya çox böyük şöhrət qazandırdı. Uzaq Sahillərdə filmində hər bir şey mükəmməldi. Filmin çəkiliş məkanları həm Azərbaycanda, Bakıda, həm də Odessada lentə alınmışdı. Bakı səhnələrindən o maksimal dərəcədə istifadə etmişdi. Çünki öz doğma şəhərini İtaliyanın şəhərlərinə bənzədirdi. Əslində belə bir bənzərlik həqiqətən də var idi. Rejissor gözü, Tofiq Tağızadənin bu filmə baxışı tamamilə mükəmməldi və öz qəhrəmanını maksimal dərəcədə o dövrün bütün texnikasına və tələblərinə uyğun olaraq göstərə bilib.
Təbii ki, müharibə haqqında filmlər sonraki dövrlərdə çox çəkiləcək. Amma bu ilklərdən biridir və Tofiq Tağızadənin çəkmək istədiyi bir film idi. Mehdi Hüseynzadənin bir neçə il əvvəl adını çəkmək belə qadağan olunduğu halda o öz sevimli həmvətənli, öz həmyerlisi haqqında bu dərəcədə gözəl film çəkildi və bunu həqiqi vətənpərvər edə bilərdi. Tofiq Tağızadə kimi həqiqi vətənpərvər, daha bir öz həmyerlisi Mehdi Hüseynzadə, Mixailo haqqında yalnız və yalnız belə bir film çəkə bilərdi və çəkdi də. İblisdir, ya adamdır. Axır ki Mixailonun özüdür. Tutun onu! ...1965-ci ildə Tofiq Tağızadə Arşınmalılan bədii filmini çəkməyə başladı. Bu Arşınmalılanın növbəti ekranlaşdırılması idi. Bundan əvvəl də bir neçə dəfə Arşınmalılan ekranlarda görünmüşdü. Diqqət, əziz sirdaşlarım! Arşınmalılanın ekranlaşdırılma tarixi ilə bağlı çox maraqlı faktlar əldə etmişik və hökmən dahi Üzeyir bəyin bu operettası haqqında sizə ətraflı bir buraxılış hazırlamaq niyyətindəyik. Proqramlarımızı izləməyi unutmayın və bu yerdə mən yenidən Facebook səhifəmizi sizə xatırlatmaq istərdim. Daha hansı ekran əsərləri, daha hansı incisənət və mədəniyyət xadimlərimiz haqqında buraxılışları görmək istəyərsiniz? Lütfən bizimlə Facebook səhifəmizdə, Sirdaş səhifəsində bölüşməyi unutmayın. Mərkəzi televiziyanın sifarişi ilə Azərbaycan Film Kinostudiyasında yenidən Arşınmalılan və həm də yeni texnologiyaları, yeni rəngli bədii filmlərin nəzərə alaraq yenidən işlənməsinə qərar verildi və bu film Tofiq Tağızadəyə tapşırıldı. Həsən Seyidbəyli kimi o da bir sıra hallarda filmin ssenarisini özü yazırdı. Bu kino tariximizdə çox nadir olan hadisələrdəndir. Beləliklə, Arşınmalılanın ssenari müəllifini də o öz boynuna, öz öhdəsinə götürdü. Muxtar Dadaşov və Tofiq Tağızadə filmin ssenarisini yazdılar. Köçöhrə obrazına Tofiq Tağızadə Leyla Şıxlinskaya dəvət etdi. O zamanlar Leyla xanım məktəbdə oxuyurdu. Tofiq Tağızadə həm də o rejissorlardan idi ki, o dəvət etdiyi sənətkara inanırdı və onların hansısa xüsusiyyətlərini bu filmdə tam açıqlamağa çalışırdı. Odur ki, Azərbaycan kinosu həm də Tofiq Tağızadəyə Leyla Şıxlinskayanı bir aktrisa kimi təqdim olunmasına görə minnətdar olmalıdır. Я очень благодарна вашей съёмочной группе, авторам этой передачи, что не забываете такого замечательного режиссёра. Тофик Тагзаде был очень странным режиссером, потому что более мягкого человека как режиссер найти себе трудно. Тофик Тагзаде всегда был невероятно терпеливым, невероятно скромным и человеком, и режиссером, и представителем большого азербайджанского кино и искусства в целом. Тофик Тагизаде никогда не навязывал свою концепцию роли. Если ему совершенно не нравилось, он тогда очень осторожно, как с ребенком, «Эрабир кёрпя ушахнан», «Аста-аста, аста-аста», «Эля данышырды», «Эля суаллар верирды», «Ки сен өз-өзіңге ачылырдын». О формада хансы ки режиссер истеет. Ваша сверстис. К актерскому искусству я подошла случайно. Это, как говорится, случай моей жизни, благодаря Тофику Мектиевичу Тагизаде.
если помню марша Малла, если я не ошибаюсь, по-моему, я была 264-я девушка, которая пробовалась на роль Гюльчохры. Очень важно было, чтобы какой-то вот прототип был, что обязательно была худенькая девочка. И главным был момент то, что я была профессиональной балериной, что я умела танцевать. И когда был худсовет, даже Тофику Мехтиевичу сказали, почему вы такую худую вообще выбрали, ужас какой-то прямо. А Тофик Мехтиевич первый раз и последний, по-моему, нашелся. И он сказал, Сергей Мехабетен Шамкими Эриды, он агюре, понимаете? Ну, это была такая замечательная, ну, красивая, я бы сказала, литературное такое объяснение, что меня и оставили. Но, в принципе, на все роли утверждала Москва. Через такие трудности я прошла на эту роль, безумно благодарна Тофику Мехтиевичу. Это был невероятно высокой культуры человек, человек потрясающего воспитания и в то же время значительный, и в то же время невероятно скромный. Поэтому говорить о нем можно очень долго, очень много. Я сказала то, что я сказала. Единственное, что авансом хотелось бы подумать, если это в ваших силах, у него, по-моему, через какое-то небольшое время столетие. Как-то хотелось бы это тоже отметить. Не только вот вашей замечательной, надеюсь, будет очень интересная передача, а как-то всерьез, потому что есть люди, которых забывать просто нельзя. Все, что я хотела сказать. Спасибо, что пригласили. Очень тронут. Evden çıkıp güyürende serbi boy boy. Adam yese boylu görünen ince gelim. Topuğunda sarbaşında kara saçlı. Topuğunda sarbaşında kara saçlı. ...1975. Ildə Tofiq Tağızadə daha bir Azərbaycan dastanına, daha doğrusu Türk xalqlarının ən məşhur dastanına müraciət etdi. Kitabi Dədə Qorqudun motivləri əsasında Azərbaycan Film Kinostudiyasında Dədə Qorqud adında bədii film çəkilməyə başladı. Dədə Qorqud dastanına müraciət etmiş ilk rejissor idi. Ekran əsəri kifayət qədər uğurlu alınmışdı. Maralıdır. Filmin çəkilişləri zamanı çox qəribə hadisələr olmuşdu və bu hadisələr çəkiliş qrupuna çox təsir etmişdi. Məsələn, onlardan biri Bamsı Beyrəyin Ceyran ovuna çıxması idi. Həmin o epizodları bir neçə dublə çəkilmişdi və Ceyranın ürəyi partlamışdı. Hər dəfə onu tutanda elə bilirdi ki, onu kəsəcəklər və nəhayət ürəyi dözməmişdi. Bu hadisə bütün çəkiliş qrupuna və eləcə də Tofiq müəllimə çox pis təsir etmişdi. Dayı, olmaya bu ovçu bizə ərlik göstərir. Bir ora çıx, ceyrandan qaydilə, görək nə deyir. Bu saat. Hey ovçu! Ovundan bizə də pay ver. Dadı, mən ovçu deyiləm. Ceyranın hamısı qurbandı sizə. Çox sağ ol. Amma sormaq ayıb olmasın. Bu çadır kimin ola? Meyvecan kızı Banu Çiçeğindir. Sultanım, Banu Çiçek, bu yiğit kəhər adlı yaxşı yiğitdir. Yadında mı dayı? Atam sağlığında mən səni kəhər adlı beyrəyə vermişim deyərdi. Bu filmdə hər bir şey mükəmməldir. Xüsusilə mahnı ifalarını vurgulamaq istərdim. Tofiq Tağızadənin ümumiyyətlə bütün filmlərində hər zaman çox gözəl musiqi olub, dolğun musiqi olub. Bu filmdə də o öz sevdiyi aktyorları lentə almışdı.
Tofiq Tağzadənin Nodar Şaşıqoğluya xüsusi bir münasibəti var idi. Çox sevirdi bu aktyoru və Bamsı Beyrək roluna o Nodar Şaşıqoğlunu çəkmək istəyirdi. Amma Rasim Balayev rola təsdiq olunmuşdu və o bu filmdə əsas rolu ifa etmişdi. Məharətlə ifa etmişdi və peşmançılıq üçün heç bir əsas qoymamışdı. Bu filmdə yenə də baş rolda Həsən Məmmədov çəkilmişdi. Bu filmdə yenə də Tofiq Tağızadənin çox sevdiyi aktrisalardan biri Leyla xanım Şıxlinskaya rol almışdı. Bu filmdə çəkilən bütün aktyorların hər biri mükəmməl ifaları ilə yadda qalacaq. Və təbii ki, filmin rejissoruna hər zaman baş ucalığı gətirəcək. Tofiq Tağızadənin yaradıcılığının çox şaxəlliyi məhz bu filmlə də təsdiq olunur. İstər müharibə mövzusu, istər məişət mövzusu və istərsə də türk xalqlarının ən məşhur dastanı. Hər biri onun ifasında mükəmməl işlənmişdi. Sən də bil ki, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz. Biz Azərpoçtun qarşısındayıq. Bura gəlməyimizin məqsədi var. Tofiq Tağızadənin filmlərindən birində poçt işçilərinin fədakar əməyindən həsr olunur. Müharibə dövrünün poçt işçiləri, bunlar həqiqətən çox fədakar insanlar idilər. Çünki onlar həm yaxşı, həm də pis xəbərlər gətirirdilər. İnsanlara ağır xəbərləri çatdırmaq çox çətin bir məsələdir. Mən ki, gözəl deyildim filmi haqqında söhbət açmaq istəyirik. 60-cı illərin ikinci yarısında Ramiz Əskərov adında bir rejissora müharibə mövzusunda bir film tapşırılır və filmin çəkilişlərinin əvvəlində, lap əvvəlində pirotexniki partlayış nəticəsində filmin rejissoru Ramiz Əskərova bir neçə nəfər həlak olurlar çəkiliş meydanında. Mən ki, gözəl deyildim filmi Arıza Quliyev və Tofiq Tağızadəyə tapşırılır. Film 1968-ci ildə istehsalata buraxılır. Azərbaycanın çox gözəl guşələrindən biri Gəncədən Daşkəsənə gedəndə Bayan kəndində lentə alınır. Bayan kəndinin sakinləri digər millətin nümayəndələridir. Onlar filmin çəkilməsinə öz etirazlarını bildirirdilər. Tofiq Tağızadə mərd insanı idi və bura mənim vətənimdir və mənim torpağımdır deyib o yerdən bir addım da olsun kənara çəkilmir və filmi çox uğurla başa çatdırır. Əslində, müharibə mövzusunda film çəkmək onun çoxdankı arzusu idi və uzaq sahillərdə filmindən sonra o yenidən müharibə mövzusuna, fəqət arxa cəbhədə çalışan insanların və ən çox poçt işçilərinin əməyini göstərmək istəyən, həmin o dövrün arxa cəbhəsində çalışan insanların əməyini göstərmək istəyən bir film çəkir. Bu filmdə əsas rollardan birinə o Xuraman xanım Qasımovanı dəvət edir və Xuraman xanımın bacarıqla öhdəsindən gəldiyi ən gözəl rollardan biridir. Cəsarətlə söyləmək
Və mümkündür ki, müharibə mövzusunda çəkilmiş ən gözəl filmlərdən biri də Tofiq Tağızadənin lentə aldığı Mən ki, gözəl deyildim filmidir. Qeyd etdim ki, bu filmdə o rejissor kimi həm də Arıza Quliyevlə bərabər çalışıb və öz həmkarını epizodlardan birində lentə alıb. Rəhim baba, sizə məktub var. Al. Oxu. Yox, yox, mənə ver görüm. İndi oxu. Oxu. Oxu, qızım. Oxu. Tofiq Tağızadənin ən uğurlu ekran əsərlərindən biri də onun 1970-ci ildə lentə aldığı 7 oğul istərəm bədii filmidir. Səməd Vurğunun Komsomol poemasının motivləri əsasında lentə alındı. Filmin ssenari müəllifi Yusif Səmədoğlu idi. Filmi Tofiq Tağızadə çəkmişdi. Biz hal-hazırda Bakının Fatmayı kəndindəyik, gölün kənarında. Yadınıza gəlirsə, filmin epizodlarından biri bu gölün kənarında idi. Cəlal Humayla görüşür və gölün yuxarı tərəfində əyləşərək söhbət edirlər. Dedimsə məni qoyub qabağına çıxarım sənin. Noruzun gəlişinə babamın xeyir duasını aldıq. Götürüb gedərsən məni peykanlıdan, apararsan uzaqlara. Nə gül, nə səsi eşidərik, nə də ağlaşma. Amma neyinim, fələk qıymadı bizə. Muradımı gözümdə qoydum. Hara getsək, nə güllə səsinlə, nə də ağlaşmadan qaça bilmərik. Axı, niyə? Çünki zamana belədir, Humay. Başa düş. Tofiq Tağızadadan tələb etmişlər ki, filmin bir epizodunu dəyişdirsin. Filmin son epizodundan söhbət gedir. Yadınıza gəlirsə, Gəray bəy özünə qəsd edir. O, komsomolçuların əlindən həlak olmaq istəmir. Özünü öldürür. Tofiq Tağızadadan tələb edirdilər ki, epizodu dəyişsin və komsomolçular bəxtiyar Gəray bəyi öldürsün. Amma Tofiq Tağızadə öz dediyindən dönən insan deyildi. O söyləyirdi ki, bəylər həmişə Azərbaycanda böyük hörmət sahib olublar və hansısa gedə-güdənin onun öldürməsinə mən yol verə bilmərəm. Dedi və öz sözünün üstündə də durdu. Axırda onunla razılaşmağa məcbur oldular. Thank you.
Atam Samuel. Deyir. Sarı Şəmiz sana de ki, öldürdüm Cərək bəy. Qanına qəltan elədim. Bu bir kişilik əlaməti idi. Bu bir kişilik addımı idi ki, Gəray bəydən hökmən gözləmək lazım idi də. Sovet dövründə belə həqiqətləri çatdırmaq hər kişinin və hər rejissorun işi deyildi. Tofiq Tağzadə bunu etməyi bacarmışdı. 7 İgidlə bağlı çəkilmiş bu filmdə Tofiq Tağzadənin Azərbaycan kinosuna bəxş etdiyi ən gözəl ekran əsərlərindən biridir. Və yaddan çıxarmayaq ki, bu keçmiş Sovetlər Birliyində western janrında çəkilmiş ilk bədii filmdir. Söz soruşuram sizdən. Han aranızda kişi, hanı peykanlının mərdi? O əsl kino fədaisi idi. Kinonu hədsiz dərəcədə çox sevirdi. Kino çəkmək istəyirdi və çəkirdi də. O bilirdi ki, əsərləri əbədi yaşayacaq. Onun haqqında çox söz söyləmişdilər. Amma ən yaxşı sözü özü söyləmişdi. Kinematografçıların qurultayında Tofiq Tağzadə belə söyləmişdi. Vaxt gələcək, mən bu həyatda olmayacağım. Məndən sonra çoxları gələcək. Yaxşıları da olacaq, pisləri də. Amma Tofiq Tağzadədən bir daha olmayacaq. Necə gözəl bir sözdür. Bu, onun özü haqqında deyilmiş söz deyildi, yox. O bunu istənilən böyük Azərbaycan kino rejissoruna da ehtiva edə bilərdi. Tofiq Tağzadə adı altında burada Həsən Seydbəylinin də adını çəkmək olar. Bir yerdə təhsil almış Əjdər İbrahimov haqqında da söyləmək olar. Yaxın dostlarından biri Arif Babayevə də bu sözü sirayət etmək olar. Onların heç birindən bir daha olmayacaq. Əvəz olunmaz sənətkarlarımızdır. Amma Tofiq Tağzadənin filmləri var. Yaşayır və bu filmlərlə onun xatirəsi əziz tutulur. Filmin ən önəmli şəxsi onun rejissordur. Və məhz buna görə də filmin adından sonra yaradıcı heyətdə ilk olaraq onun rejissorunun adı gəlir. Quruluşçu rejissor Tofiq Tağzadə. Allah sizə rəhmət eləsin. Hanı dediyim av ərənlər, dünya mənim deyənlər, əcəl aldı, yer gizlədi. Fani dünya kimə qaldı? Gəlimli, gedimli dünya, son ucu ölümlü dünya. Qoca qorqud, ölür oldun bunu bil. Karvan getdi, sən gecikdin bunu bil. Bitmez oldu bulanlardan akan sular çağlayırken akmaz oldu.
çiçeklerden açmazdım.